Ölkədə taxıl biçini yekunlaşmaq üzrədir. Artıq zəmilərin 90% biçilib. Kənd Təsərrüfatı Nazirliyində taxıl biçininin təşkili ilə bağlı yaradılmış operativ qərargahın məlumatına görə bu günədək 97845 hektar sahədə biçin aparılıb. Arpa əkini sahələrinin 96,9%-ında, buğda sahələrinin isə 84,5%-ində biçin başa çatdırılıb. Zəmilərdən 2795112 ton məhsul yığılıb. Orta məhsuldarlıq 30,8 sentnerdi. Hazırda biçin dağlıq ərazilərdə davam etdirilir. Məsələn, Qusarda. Şimal regionunun əsas taxılçılıq rayonlarından olan bu rayonda 15600 hektar sahədə buğda, 7541 hektarda isə arpa sahələri əkilib. Biçin dövründə məlum olub ki, yaz aylarında havaların quraq, iyun ayında isə yağmurlu keçməsi burada da məhsuldarlığa təsirsiz ötüşməyib. Ümumiyyətlə, dünyada iqlim değişir, bizim respublikamızda da, bizim şimal zonamızda da iqlim değişir. Artıq bir neçə son illərdir ki, biz görürük ki, iqlimin değişi bizdə biraz o məhsuldarlığa təsir edir, məhsulun yetişməsinə təsir edir, vaxtını, yetişmə vaxtlarına təsir edir. Biz əkdiyimiz buğda qobustan sortudur. Bizim ümumiyyətlə rayonumuza uyğun olan bir sortdur. Yəqin ki, hələ ki istəyərdik ki, başqa bir sortları da tətbiq eləyək bizim rayonumuzda. Hazırda məhsulun sahələrdən vaxtında və itkisiz yığılmasını təmin etmək üçün biçinə kənar rayonlardan da kombayn cəlb olunub. Rayon üzrə çətin relyefli dağlıq ərazilərdə biçin işi 80-dən çox yeni nəsil kombaynlarla aparılır. Biçin dövründə mütəxəssislərin iştirakı ilə sahələrdə monitorinqlər keçirilir və fermerlərə lazımi məsləhətlər verilir. Bugünə rayonda artıq 14560 hektar sahədə biçin yekunlaşmışdır ki, bu da ümumi əkin sahələrinin 63% təşkil edir. Biçin aparılmış sahələrdən 36000 tondan yuxarı məhsul əldə edilmişdir. Bugün rayonda 80-ə yaxın kombayn biçin prosesində iştirak edir ki, bunlardan 24-ü aqroservisin digər rayon bölmələrindən dislokasiya olunmuş kombaynlar təşkil edir. Bu ilki zəif məhsuldarlıqdan sonra növbəti il üçün taxılçılar bir sıra işlərin görülməsini vacib hesab edirlər. Məsələn, daha məhsuldar buğda sortlarını sınaqdan keçirmək istəyirlər. Əslində, bəziləri torpaqdan daha səmərəli istifadə etmək məqsədi ilə sahələrdə təkrar əkindən istifadə edir. Biz hal-hazırda biçin işləri başlamışıq. Yağışlar olduğuna görə biraz gec başlamışıq. İndi də biçindən sonra samanı doğrayıb, torpaqla qarışdırıb, şum işləri başlayacaq. Sonradan qarğıdalı ikinci qarğıdalı əkmək istəyirik. İmumi rayon üzrə buğdada məhsuldarlıq 25 sentner təşkil edir ki, bu ötən ilə müqayisədə aşağı hesab edilir. Amma qeydə alınan göstərici 2024-cü il üzrə ölkə statistikasına görə orta sayılır. Elnur Teymurov, Elçin Qurbanov, Rəşidə Zülfüqarova, ASTV Xəbər.